Ey qardaş, sənə pul atıb, sənə pul fırladıb, get mürkü məsələdir. Get danış məhkəməyə ver, hüquqi yolun özünə apar. Amma başqa dövlətlərdə bu proses gedirmi? Var mı? Yəni biz mən bilirəm, müəyyən məsələlərdə çatışmazlıqlarımız var, sıxıntılarımız var, bu normaldır. Bu belə də olmalıdır. Amma bizim yarımçıq qalan məsələmiz Həmin rayon icra başçıları, rayon icra hakimiyyətləri haqqındadır. Biz xalq olaraq, millət olaraq ya bu prosesə dəstək verəcəyik, ya bu prosesi sonlandıracağıq. Bunu xalq etməlidir, dövlətlə bərabər. Əgər bizim dediklərimiz boşuna idisə, əgər bizim dediklərimiz yalan idisə, əgər bizim bilbildiklərimiz yox idisə, o zaman tez bir zamanda Göyçay rayon icra başçısının müavinini həbs olunmazdı. Hansı ki 200 millik maşın sürən şəxsdən gedir söhbət. Deyəcəkləri modur ki Mən bəzi məsələləri öz əlimə və yaxud da öz xeyirimə, öz reputasiyama çalışıb bunu dəyişmək istəmirəm. Söz oyunu istəyirsiz? Sən nə qədər söz oyunumuz var. Minlərlə, yüzlərlə nə qədər istəsəniz oynaya bilərik, danışa bilərik. Siyasi manipulyasiya edə bilərəm. Sizlər üçün hər şey etmək olar. Amma mən həqiqətin tərəfdarıyəm. Və acı da olsa doğrunu demək zorundayam mən. Və açıq deyirəm, çağırışı edirəm. Siz Qazaxstana baxıb həvəslənməyin. Siz Qazaxstana baxıb özünüzü dağdan dərədən atmayın. O proses başqadır. Məsələyə bəzi məsələləri açıq demirəm. İstəyəsi də deyiləm, onu dövlət bilir. Və mənnə ünsiyyətdə olan Həqiqi şəxslər bilir ki, mən hansı məsələləri demək istirdim və demişəm də onlara. Məsələ burasındadı ki, hər zaman dediyim kimi, ya dövlətin yanında olacaqsınız, haqq mübarizəsində, haqq savaşında vuruşacaqsınız sona qədər bir vətəndaş kimi, ya da ki, çəkilib kənarda duracaqsınız. Və Qazaxıstanda gedən siyasi proseslərin ən yüngül formasında Azərbaycan da gedib izləyici kimi sey edəcəksiniz və dövləti satanlar sırasında olub dövləti kiminsə qucağına qoyacaqsınız. Bu gün bunu istəyirsinizsə mənim əksimə danışın. Siyasi hakimiyyətin əksinə danışın. Amma dövlətin əksinə danışmayın. Dövləti yerlən, yerə vurmayın. Söhbət dövlətdən gedir. 1918-ci ildə qurulmuş bir dövlət hansı qanunlar bahasına başa gəldi? Belə desək, yenidən 1990-cı ildə restorasiya olunmuş dövlət hansı qanunların bahasına başa gəldi? Və yenidən 94-cü ildə, 93-cü ildə yenidən bir daha restorasiya olunan dövlət hansı qanunların bahasına başa gəldi? Və Bu gün bizim quruluş yox 2020-ci ildə möhkəmlənmiş dövləti hansı qanların bahasına başa gəldi. Bunu biz açıq şəkildə görürük. Və biz bildik ki, nə cür yiğitlərimizi, nə cür qəhrəmanlarımızı biz itirdiyik. Ona görə də bizim qanla yoğurulmuş torpaqlarımız qanla Qurulmuş dövlətimizi hər zaman savunmalıyıq. Dövlətimizin yanında olmalıyıq. Bu bizim vətəndaş mövqeyimiz olmalıdır. Baxın, o günləri bir qaziyə baxıram. Deməli adam 1 ay bundan öncə, 2 ay bundan öncə polis bölməsində özünü yerə çırpır və qraftdakı bir qazi videoya çəkir və orada deyir ki, qazını polis vurdu. Polis qazını döyüdü. Ya adam adamın kişiliyi qeyrəti olar. Sən qazi sən nə olar? Başımızın tacısan. Amma başımızın tacı o demək deyil ki, sən qazi sən başımın xeyr. Şərəfli, doğru, dürüst vətəni, dövləti, milləti, xalqı sevən, dövlətinə bağlı qazilər bizim başımızın tacıdır. Ya insan nə qədər şərxata olar. Bu gündə mən həmin qaziləri görürəm, ictimai birlik yaradıblar ki, bizi Həmin o qadizlər hansı ki, deyirdi ki, zaman keçən ay ki bizi polis döyüdü. Bu ay da deyir ki, bizi DTX işçiləri döyüdü. Ya adam nə qədər adam əlildir. Əlil, xəstədir. Bu normal qarşılanmaq lazımdır. Ümumiyyətlə əlillər haqqında bir sosial şəbəkə haqqında bir qanun ə, qüvvəyə minmədi. Hansı ki, o ə, belə deyək. Media ilə bağlı bir qanun qüvvəyə mindi ki, Sosial şəbəkələrdə və yaxud da ki onun hər hansı bir portalı olmadan jurnalist fəaliyyəti həyata keçirə bilməz. İndi də bizim o bəzi göyçək, gözəl bir qazilərimiz var ki, onları ümumiyyətlə sosial şəbəkədən uzaqlaşdırmaq adam əlildi olmaz. Yəni əlildi, adam danışdığını bilmir. Yəni adam ikinci qrupdur, adam birinci qrupdur. Bunlar haqqında ciddi tədbirlər görülməlidir. Bunlar haqqında soralım verilsin də, bu bunlar haqqında danışacağam. Deməli, əziz və hörmətli dostlar, əziz və hörmətli sosial şəbəkə segmenti, sizlərə bir daha çağırışım Mən mənim və mənim dediyimi küçümsəməyin və mənim dediyimi qulaqlarına vurmayın. Bu günləri mənim böyük bir sosial hesabım yoxdur. Bu günləri mənim vəzifəm yoxdur. Bu günləri mənim dövlətdən və yaxud da hakimiyyətdən müəyyən bir paketlərim, müəyyən bir hərəkətim üçün insanın ətrafında olan insanların dolanışı üçün bir dəstək yoxdur. Amma mənim onlardan qat-qat artıq xalqıma, dövlətimə, millətimə verə biləcək cəsarətim var. Mənim böyük ürəyim var. O cəsarəti, o ürəyi həmin o şəxslər verə bilərmi xalqa? Mümkün deyil. Heçcürə mümkün deyil. Çünki onların öz böyük ürəyindən öncə onların böyük pullar marağındadır. Böyük vəzifələr marağındadır. Və ömür boyu da onlar o zünə tula kimi xidmət aparacalar. Və dövlətə yox ha, şəxsi maraqlara. Bizlər və bizim kimi, mənim kimi alnı açır, başı dik olan hər bir vətənpərvər bu dövlətin özəyidir. Bu dövlətin təməlidir. Elə bu dövlətə sadiq olan insanlar da həmin şəxslərdir. Bu özünü tərifləmək üçün deyil. Həqiqətdir. Doğrudur. İstəsəniz də qəbul edəcəksiniz, istəməsəniz də Bu belədir. Mən növbəti məsələləri saxlayıram. Bundan sonrakı canlı yayımlara və bizim mütəmadi olaraq canlı yayımlarımızın məqsədi dövlətimizi və dövlətçiliyimizi gücləndirməkdir. Maarifləndirməkdir. Həmin dövlətə doğru düzgün xidmət apara bilməyən məmurların ifşasıdır. Bu dövlətin mövqeyidir, mənim mövqeyim deyil. Mən dövlətdən mövqeyə görüb də öz mövqeyimi ortaya qoyuram. Əgər dövlətdən bu mövqeyə görməsəm, mən bu mövqeyi ortaya qoymaram. Deyilənlərə, danışanlara heç birinə qulaq asmayın. Qoy bizə Abdullayev desinlər, qoy bizə nə bilim Haciyev desinlər, kim desin də nə deyillə qoy desinlər. Biz öz işimizdəyik, biz öz gücümüzdəyik, biz öz mübarizəmizdəyik. Zaten o deyənlər Abdullayevlər, Haciyevlər. Bunu biləsiz ki, hakimiyyət deyən, hakimiyyətdə oturan bəzi şəxslərin maraqlarına xidmət aparır həmin o sözlər. Ona görə ki, onların bir müdafiə xətti yaradıblar özləri üçün. Bundan öncə yazılarımda mən bunu açıq şəkildə yazmışam və yazmışam ki, Ata Abdullayev hakimiyyətdə oturan fərdin şəxsi layihəsi idi şəxsi layihə idi. Və həmin o şəxsi layihətin nəticəsində korrupsioner və kök atmış, dib atmış və cinayətkar olan məmurları bir müdafiə xətti çəkdi. Bu günləri həmin məmurlar üzərinə gedənə kimisi Ata Abdullahev deyir, kimisi Hafiz Haciyev deyir və yaxud da bəyləxir bəsar. Nədir Hafiz Haciyev olmaq məğər pisdir? Hafiz Haciyev nədir ki? Deyir prezident qardaşımdır. Hafiz adev vaxtında Ramiz Mehdiyevə verməni deyəndə hamı qaçıb gizlənmişdi. Hafiz adev pisdir, doğru danışmır, düzü danışmır. Ata Abdullah ev deyirsiz də belədir elə. Ata Abdullah nə edirdi? İllərlə uşaqlarımıza xəstəlik salan, illərlə, eee belə deyək, gənclərimizi məhv edən Rısalka adlı bir fayxaxana vardı. Briton vardı. Adam getdi oranı vurdu, məhv elədi. <laughs> Kim vura bilərdi? Kimsə gələ bilərdi oraları, kim vura bilərdi. Adam getdi, məhv elədi. Gənclərimizi o xəstəlikdən, o beladan xilas elədi. İllərdən kaçda uşaqlar doğulurdu. İllərlə hamsa onun nəticəsi idi. Həmin o faişəxanların bir problemi idi. Nə var, nə var, siyasi müxalif radikal qüvvə kimisə ləkələdi, oldu vətən xayini, digər-digər və əlaqəsiz söhbətlər. Mən bunlar haqqında danışmazdım. Məsələn, ucduzlaşdırmaq istəmirəm. Deyəcəklərin bu qədər. Növbəti canlı yayımlarımızda ümidvaram ki, dövlətimiz Şəkir rayon icra hakimiyyəti Elxan Usubov haqqında çox ciddi tədbirlər görəcək. Əgər dövlətimiz bu tədbirləri görmürsə, deməli onda biz müəyyən bir həddimizi aşmış kimi görünürük. Deməli biz onda düzgün mövqeydə deyilik. Və dövlətimizin bizə qarşı olan bir mövqeyini biz biləcəyik ki, Şəkir rayon icra hakimiyyəti Elxan Usubovla bağlı həmin o Baba Pirdə Qazlan və orada cinayət hadisəsi törədilmiş məsələyə bir mövqe yoxdursa, deməli biz düzgün yolda deyilik. Biz düzgün mövqedə deyilik. Deməli biz Heydər Əliyev ideologiyasını götürməyimiz və cənab prezidenti dəstəkləməyimiz, xalqa, vətənə, dövlətə xidmət etməyimiz deməli düzgün yol deyil. Biz düzgün yolda deyilik deməli. O zaman biz bu canlı yayımları açıb da mən hal-hazırda 3 evladımla ə e, oynamalı olduğum halda, onların dərsi ilə məşğul olduğum halda mən icra hakimiyyətləri ilə məşğulam. Yəni mənim bununla məşğul olmağa heç bir ehtiyacım yoxdur, yerə deyirəm. Mənim bütün maddi vəsaitlərim, işim, gücüm, evladlarım, hər şey yaxşıdır, yüksək səviyyədə və ehtiyacım yoxdur. Və mən bunu sizlər üçün deyirəm. Və mən bunu dövlətim üçün edirəm. Və edirəm ki, dövlətin siyasi proqramı daha rahat həyata keçsin. Qəhar ha had olsun işləri. Və əgər e, dövlətimiz də bir məsələyə qədər, bir həddə qədər bizə xəbərdarlıq edərsə, ə, mən onu həmən də e, canlı yayımda deyə bilərəm. Yəni bu sıxıntı deyil, problem deyil mənim üçün. Yəni dövlət dövlətdir. Bizim üçün babalardır. Bizim üçün kişilərdir. Bizim üçün dövləti idarə edən kişilərdən gedir söhbət. Babalardan gedir. Deyəcəklərim bu qədər. Gecəniz xeyirə qalsın. İnşallah ki, növbəti günlərdə mən sizə daha böyük faktlar verəcəm, daha böyük rezonans doğura biləcək məsələlərdən danışacağam. Bu qədər. Gecəniz xeyirə qalsın və yatma vaxtında yuxunuz şirin olsun. Sağ olun.